Ukrayna silahlı qüvvələri ilə yanaşı, Ukrayna vətəndaşlarından ibarət könüllü silahlı dəstələrdə Rusiya işğalçılarına qarşı effektiv mübarizə aparırlar. Görüntülərdə isə ruslardan qənimət olaraq əldə edilmiş tanklar və digər texnikalardır. Леша! Леш! Так что, соляра ось? Да? Так ось соляра, давайте кто там, кто, подъезжай, заливай. Славик, подъезжай сюда. А масла что, немає, пацаны? Без масла не закачает. Что? Где масло? Ну да. Есть. Півбака десь. А, півбака фати того масла. Масло фати.